Salam dostlar, hər birinizi xoş gördük. Xırdalan şəhərinin sakit, səssiz, prestijli ərazisində çox gözəl bir evimiz çıxıb satışa. Evimiz Abşeron rayonu polis idarəsinin yaxınlığında Kənd Xırdalan deyilən ərazidə yerləşir. Həm prestijli ərazidədir, həm də bu ərazidə şəxsi tikili ev tapmaq demək olar ki, çox çətin məsələdir. Satışa az çıxır. Gördüyünüz kimi həyətyanı sahəni sizə təqdim edirəm. Darvaza girişi buradadır. Üzəri evə qədər boya-boy navesdir. Həyətin sağ və sol tərəflərində bağ sahəsi var. Göründüyü kimi şəxsi tikilidir. 8-9 daş kürsüsü var. Xırdalanda belə bir ev almaq həqiqətən jackpot qazanmaq deməkdir. Plaşatkasını görürsünüz. İdeal təmirli, gözəl şəraitli bir evdir. Həyətyanı sahəni sizə təqdim edirəm. Evin arxa tərəfində də həyəti var. Podvalına girmək üçün belə bir yeri var. Gördüyünüz kimi aşağı hissəsində otaqları var. Real alıcı gəlib yerində dəqiq baxacaq. Evin boya-boy alt hissəsi qupqurudur və artıq əşyalarınızı yığa bilərsiniz. Səliqəli, gözəl bir evdir. Xırdalanda yenə deyirəm, belə bir ev almaq həqiqətən jackpot qazanmaqdır. Rayon evini xatırladır. Bağ sahəsi çox möhtəşəmdir. Evin kombi sistemi burada qurulub. İndi yavaş-yavaş keçək evin daxilinə. Bu ərazidə torpağın sotu 50 mindir. Yəni paket kupçalı bir evdir. Qalxıram yuxarı. Evimiz ümumi 4 otaqdan ibarətdir və bu hissədən də panoramanı sizə təqdim edirəm. Görün necə gözəl, ürək açan bir mənzərəsi var. Hər iki tərəfi bağ sahəsi və həyətinə rahatlıqla 3 maşın daxil olar. 3 sot torpaq sahəsində tikilibdir. Dəhlizə daxil oluram. Ümumilikdə 4 otağımız var. Evimizin qonaq otağı buradadır. Ümumi sahəsi, evin sahəsi təxminən bir 120 kvadrat olar. İpotekaya da yararlıdır. Bu ərazidə qeyd etdiyim kimi torpağın sotu 45-50 min manatdır. Paket kupçalı evdir. Yataq otaqlarının biri buradadır. 3 yataq otağımız var. Böyük yataq otağımız buradadır. Sənədləri qaydasındadır, alqı-satqıya hazırdır. Digər yataq otağımız bu hissədədir. Üçüncü yataq otağı buradadır. Ümumilikdə 3 yataq otağı və bir qonaq otağımız var. İndi mətbəxi sizə təqdim edəcəm. Evimizin sanitar qovşağı buradadır. Qoşadaş tikilib evin arxa hissəsində də yeri var. Orada rahat istifadə oluna bilər. Dəhlizimiz də genişdir. Evimizin mətbəxi də çox genişdir. Vitraj pəncərəni görürsünüz, gözəllik verir mətbəximizə. Ev barəsində əlavə sualınız olarsa qeyd olunan nömrə ilə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın.